Selam aleyküm. Hamını yeni videodan salamlayıram. Bu günləri planlaşdırmışdıq əslində video çəkməyə bir qardaşla. Sadəcə olaraq mən saat 8-də falan 8-də qalmış yeyib çıxdım Bilgəhə. Qaraçı Bilgəhdən getdim. İçində də bir dənə 3 manatlıq sifariş oldu. Daha sonra getdim düşdüm Mərdəkana. Mərdəkanda kalan vaxt itirdim. Sonra Mərdəkandan verdi binəyə. Qaraçı binədə də bilirsiniz də orada ancaq taksi 1 manat 2 manat dala qabağa ekonomi sifarişləri var. Komfort oradan olmur. Olsa da endirimli qiymətlə o da elə bir dəfə düşdü mənə. Mən ucu binən çıxanda sağ olsun özü başa düşdü ki imtina eləmək lazımdır. İmtina elədi sifarişi. Getdim mən aeroporta. Qarası getdim aeroporta. Aeroportda da bir yarım saat 40 dəqiqə vaxt itirdim. Qarası heç cürə mən gəlib bir dənə şəhərə çıxa bilmədim. Saat da artıq 12 işləyib. Qardaş konumunu atıb gedirəm, burada yaxında olmalıdır. Gedək çəkiliş eləyəcək. Demək çəkilişimiz də videonun adından siz artıq görürsünüz. Mən sadəcə olaraq videoda indi deyirəm. Demək qardaşda Toyota Prius 20 Kuzadır. Şəxsi maşındır. 159 maşın deyil. Vardı onu da deyim. Çünki üstündə reklamı görüb indi gedirəm çəkicim görəcəksiniz. Reklamlı maşındır. Və bu günləri belə bir eksperiment eləyəcək. Düzdür, mənə heç sərf eləmir. Amma kontentin xətrinə, sizin xətrinizə keçən videonun da 6 şərh bölməsində sizə söz verdiyim kimi 189-un reklamlı maşının haqqında indi qardaşın özünə də bəzi sualları verəcəm. Çalışacaq ki, cavablandıraq. Gedişlər barədə düzdür, təzə vurdurub. Bəlkə də bir aydır, bilməm nə qədədir. Gedişlər nə qədər verir, neçə sifariş verir gün ərzində, nə kimi fərqlər var, seçmə sifarişlərimi düşür, necə sifarişlər düşür. Bu haqda hamısın bir-bir, indi hamısını sizə cavablandıracağım. Maşın indi burada yol keçən kimi sağda olmalıdır. Qaraçıları cavablandıracaq və sonra başlayacaq işləməyə. Təxminən saat 2-yə kimi işləyəcək. İndi ola bilər 10 dəqiqə tez, 10 dəqiqə gec. 2 saat yarım, 3 saatlıq bir iş çəkəcək. İndi bilmirəm nə qədər faydalı olacaq. Ümumiyyətlə, gedişlərimiz nə qədər olacaq, olmayacaq. Demək, qardaşla görüşdük. İndi qoy gəlsin. Demək belə gəldi, bu heç bunu təqdimata ehtiyacı yoxdur. Bu da gördüyünüz həmən 20 gövdə Prius'dur. Evropeka, yəqin ki faralarından görürsünüz. 159-un reklamı vurdurub və original, hə qardaşım? Hə, original lider disk təkərlə. Bu belə bir dənə göyçə, qəşən 159-un adına layiq dönə Prius. Yəni ay katalizatoru çıxmış. Katalizatoru çıxmış. Qaz və şeydən hibriddən benzinə keçəndə xoruldayan. Yəni elə bir Priuslardan deyil. Qardaşım neçə almışsan maşını? 17500. Yəni özüm gətirmişəm. Var, şəhərdə yaxşı Priuslar var. Bəlkə də indi bundan aşağı yuxarı pislər var, yaxşılar var, amma
Mən nəsə bu 20 kuzey Avropaykaları çox bəyənirəm. Qardaş da gördüyünüz kimi bax, qardaş necə lazımdır üzlüyüb. İndi Prius'dan baş çıxanlar bildi də yəqin ki bu knopkaların sayından falan gördüz bildiz nə var nə yox. 7 düymə deyirlər də buna. Ha, pollu oldu. Pollu full 7 düymə. Ev rejimi şunlar. GBL audio sistem ev Evçü. rejimi. O da bizim ev kölədir. Tutaq ki, benzin qutara bilər hardasa. Sən bir neçə kilometr zapravka kimi apara bilir, bir neçə kilometr topla gedə bilirsən. Gördünüz də qardaşlar. Bu da Avropaykanın 20 kuzalarında olur, Amerikankalarında 30 kuzalarında gəlir olacaq. Ha, bu ev rejimi. Ha, ev rejimi. Ha, yəqin ki, bizi Prius izləyənlər var. Tormu sistemi bunların başqa cürdür. Gəldən sizə göstər. Prius olanlar yəqin ki, bildi söhbətlədən gedir, fərqi hiss elədi. Bunlarda sportdur, naklakkadır. 20 kuzan Amerikan qalarında barabandır sadəcə. O tormu sütunu söhbəti olardı, o çox vaxtı. Görürsən, naklakkası sportu var özü. Baraban deyil tək. Qəşəm. Qardaşlar, belə 159-u belə bir Prius təmsil edir. 159-dan valla yəqin ki, hamımız da razısız. Ərazi olaraq da gəlib durmuş o burada, amma elə bilirəm bu restoranlarda o qədər də adam yoxdur. Restorandan Baku Castle'dı, nə bilim kəndimizdi. Yəqin ki, tanıdınız da bu ərazini. Buralarda qabaqlı restoranlarda. İndi ikimizdə də ayıq sürücü hələlik aktivdir. İndi birazdan fərqi sizə tam göstərmək üçün yox, ədalətin zəhləm gedirdi oradan, amma ədalətin restoranı yazanda əsəbləşirəm. Elə orada sürücü tapılmır, at düşür o sifariş ortaya. Adını Heydər Əliyev prospektdə çıxanda. Şeydə də, Ulduz metrosu tərəfdə də verir. Zəhrəm gəlir. Orada taksi baha gedir də. Elə bir Bespantov yerdə durub ki, razvaratı bəzi yerlərə sərf eləyir, bəzi yerlərə sərf eləmir. Demək, indi qardaşına oturaq. Bir iki dənə sual verək qardaşa. İndi kimə birinci sifariş gəldi tərpənək. Saat 2-yə kimi də işləyəcək. Fərqli işləyəcək. İndi deyəcəm sizə. Hə. Qardaşım, 189-da reklam vurmamışdan qabaq və sonra fərq nədə hiss edirsən? Amma belə deyim də sən, 189-da fərq odur ki, reklamlı maşına üstünlüyüdür. Bunlarda var bunların əsas öz maşınları, sırf onların öz maşınları var. Var adi sən məsəlsin sürdüyün kimi reklamsız, var mənim kimi şəxsi maşın olub və 189-un reklamını daşıyan. Qabaq məsəl üçün gün ərzində elirdinsə 15 dənə sifariş, səhər tezdən çıxmaqla gün ortağını və axşamı da məsəl üçün. Qarışıq. Hə, qarışıq. 15 dənə sifariş edirsə, bununla məsəl üçün mən səhər çıxmıram, özüm bilirsən də tezdən. Hə, saat 13-də məsəl üçün çıxırsam, saat 6-ya kimi, 7-ya kimi rahat 15 dənəsini edirsən. 6-7-ya kimi? Rahat. Yəni necə rahat? Bir saat, yarım saat istirahat edirsən, ya özün istəmirsən, xətti bağlayırsan. Da belə. Bu polisdəki saat 6-dan 7-dən sonra çıxırsan, bir 15 dənə də belə eləmək olur. Bir gün nə qədər işləmirsən? Bu günlərim. Neçə sifarişə? Bu 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə sifariş. O da 10 dənə sifarişi necə eləmişəm? 10 dənə sifarişi necə eləmişəm? Saat 1-dən çıxmışam. Saat sən nəqsizləri bağlamısan, burada hamı super ekonomdur. Yo, nəqsiz də verib. Ekonom, bağlamamışam, nəqsiz. Nəqsiz də verib. 2 dənə deyəsən nəqsiz verib mənə, yoxsa 1 dənə. Onda bir dənə nəqsiz verib. Nəqsizi bağlayırsan, yoxsa özü sənə atmır? Yo, niyə atanda atır, o da yəni fərqi yoxdur. Ata bilir, sadəcə mən gün ortağı, məsəl üçün gün orta bir dənə nəqsiz atdım, mən elə yerlərə getdim ki, məsəl üçün orada bu şirkətlə məşqdaşlıq elədiyi şirkətlər yox idi, ya verməyib. Qayıtmırsan, gəlmirsən? Başqa, abratın sifariş götürüm, məsəl üçün gəlmişəm. Başa düşdüm. Ha, belə, ya, mən razıyam, əladır. Hansı tariflər səndə aktivdir, bir dənə onu göstərək, ayarlardan? Bax, hal-hazırda avtomat açmışam, indi bir dəqiqə super ekonomda açıram. Mexanikanı açmırsan sən? Yox. Sürəmirsən? Yox. Mexanikanın, Pergon mexanikanın içində avtomat da gəlir, bilirəm. Biləsən.
Nəqsizi açıram. Açım nəqsizi. İndi açarıq. Kuryeri açıram. Enardı açıram sənin üçün. Baxa bilərsiniz. Yəni məndən onda heç bir fərq yoxdur. Sadəcə olaraq məndə fərq nədir? Sizə deyim. Mənim maşınım universal olduğuna görə. Baxın gözləyin. Görüm onu göstərə biləcəm sizə. Xəttə girəndə bütün mənim tariflərimi göstərir. Universal, baxın. Ekonom, super, komfort. Komfort tarifidir və universal tarifidir. Bu iki dənə tarifi, komfort və universalı ayarlardan tənzimləmək olmur. Yəni sifariş gəlsə, bu dəqiqə gəlib düşəcək üstümə. Və yaxud da öncədən verilmişlərin də içərisində düşsə, mən onu görəcəm. Onu ayarlamaq olmur. Yəni komfortla və yaxud da universalla kimsə işləmək istəsə, onu biləsiz. Yəni standart bundan artıq heç kimdə ayarlarda heçsini göstərmir. Sadə maşınlarda hansında ki Peregon kuryer aktivdir. Burada cəmi 3 dənə şey olur. Ekonom, nəqdsiz, bir də super ekonom. 3 dənə şey olur. Məndə bura 3 dənə əlavə şey olur. Peregon mexanika, Peregon avtomat, bir də kuryer. Günlər kuryerdən də sifariş götürmüşəm. Bu arada onu da göstərim sizə. Mən nəqsiz bağlayıram. Mən nəqsiz işləməyəcəm. Baxın. Kuryer 20 manat 40 qəpiklik sifariş. Xətaydan getmişəm bilgəhə. Yəni komfortun qiymətinə kuryer. Kuryer də nə idi? Bagaja bir 10-15 dənə nə bilim paltar falan qoydular, apardım. Belə. Günlər mənim də bir. 2 dənə sifariş eləmişəm. Görsünüz bax, komfort. Sürücü, komfort. Komfort sifarişlər də olur. Azdır, düzdür. Amma olanda olur. Belə, indi bizim hesablamamız ancaq bu saatdan sonra olacaq. Qardaşım, necə deyirsən? Yəni, bütün tarifləri açıq işləyək, yoxsa... Mən nəqsizi bağlayacağım. Sən nəqsizi aç işlə, problem yoxdur. Mən nəqsizi bağlayacağım. Baxarıq da vəzifə çalışdım. Niyə açmırsan? Mən hal-hazırda balansımda var pul. 11 manat, məndə səndən? Yox, korporativimdə. Çox nəqsiz, hə, var. Nə bilim, mən istəyirəm ikimiz də açaq, görək. Yaxşı, mən də açıram. Onsuz elə də bir böyük saat yoxdur. Şey, mən də açdım. Kuryer də açırıq. Mən özüm də onsuz. Ortadan da sifariş götürə bilərik də buradan. Hani götürmüş. Hə. Yaxınlar da. Öncədən verilmiş. Hə, ola bilər. Nə olmuş? Mən baxacağım buradan. Buradan da çalışacağım, sifarişləri götürüm. Qafqaz biznes mərkəzi yox. Qaraçı, buradan da sifarişləri götürəcək. İndi birazdan, indi kimə birinci sifariş gəldi. Ayrılacaq bu arazidən. Başlayacaq işləməyə. Saat təxminən 2-yə kimi inşallah işləyərik. Təxminən. İndi 10 dəqiqə keç, 10 dəqiqə tez. İndi ola bilər bir dənə düşdü, uzağa getdi falan filan. O yüzdən təxmini deyirəm ki, 2 saat yarım, 3 saatlıq iş rejimimiz olacaq. Bundan da yaxşısı ola bilərdi. Burası mən günləri gec gəldim. Mən qardaşımla danışmışdım. Mən gec gəlib çıxdım şəhərə. Qarabaş yuvalan. Belə, indi az sonra sifarişlərimizi görəcəksiniz. İndi ola bilə birinci qardaşın sifarişlərin. Daha sonra mənim sifarişlərimi görəsiniz və yaxud da indi bir yerdə. Ayıq sürücü oldu, ayıq sürücü. Nə olsa işləyəcək inşallah. Belə. Bu da ayrı seçkili. Sana qaladım birinci mənə verdi ayıq sürücünü. 189 ifşa nöqtaz saytı üçün eksklüziv olaraq. Yanbayanıq ərazidə gördünüz, birinci mənə verdi sifarişi. Yani çox sağ ol, yoxdur, çox sağ ol, 189. Öpürəm səni. Demək 66 kilometrdədir. Hə. Aha, qardaşın da sifariş gəldi. Gətir görək. Nə gəldi? Əhməd bəy ağaoğlundan Əliyar Əliyev, Həsən Bəzərd abi. 470. Super ekonom. Allah ruzu versin. 66 kilometrdə başladıq. Mən də indi sıfırlayıb başlayacağım Allah qoysa. Allah ruzu versin. Sağ ol. Mən də öz kilometrajımı sıfırladım. İndi çatıram parkovkadan. Maşını götürüb gedirəm inşallah. Yeni gün işləyə.
Demek geldi çıxdıq günəşliyə. Qiymət yazmışdı 13 manat 50 qəpik. Müştəri sağ olsun 20 manat ödəniş ödədi. Ekranda zəif görürsüz. Tarifləri bağladım. Kuryeri, nəqdsiz və super ekonomi. Yalnız ayaq sürücünü açıq saxladım. Peregon avtomat və mexanika. İndi taksi çağırıb qayıdaq maşının yanına. Çox saat 1-dir. 1-ə qalıb 5 dəqiqə. İndi bu dəqiqə çatdım maşının yanına. Açmışam bütün tarifləri demək olar ki. İndi görək dalışını verir bizə. 3 manat taksiyə verdim. Karoçi qalanı da hesablayacaq. Yəni hesaba taparanda onu 3 və 1, yəni Peregon üçün tutan sığortanı və 3 manat verdiyim taksini çıxacam. Yəni 16 manatla hesablayacaq bu gedişi. Ortalıqdan bir sifariş götürdüm. Biraz aralıda durmuşdum ki ortaya bir çox sifarişlər düşdü. Ərəsi bir dərəyə idi. Yəni Hövsana var idi, Binəqədi mərkəzi var idi. Alatavaya tərəf var idi. Demək bu sifariş indi çatanda sizə göstərəcəm. Məmmədəli Şərifli Neftçilər 25 yazılmışdı. Əgər heç bir dəyişiklik yoxdursa biz Qaraqarayeva getməliyik. Nə bilmirəm, ünvanı düz yazıbsa və yaxud da Məmmədəli Şərifli Bakıda başqa yerdə yoxdursa, məncə qiymət çox yaxşı yazıb. Qaraeva Port Bakunun yanından 8 manat 30 qəpik. İndi çatım, tam ünvanı sizə göstərəcəm. Demək, gəldik, çıxdıq Araz Marketə, bu Neftçilərdən yuxarı. Elə düz imiş hər şey. Məmmədəli Şərifli. Qiymət də 8 manat 40 qəpik. Belə, indi böyük ehtimal ki, qayıdacam tez bazar şəhərə, çünki 40 dəqiqə cəmi vaxtım qalıb. Buralarda da sifariş olduğuna çox da inanmıram. Saat 2 işləyib. Demək, asılmış sifarişlərdən, ortalıqdan yenə bir sifariş götürdüm. Rüzgar gəlirdim, şəhərə çatmışdım. Nə edər eləyim mərkəzi falan tərəfdə olanda. Gördüm, belə bir sifariş düşdü ortaya. Qardaş da onsuz hələ təxminən o tərəflərdə də ayıq sürücüsünü açıb gözləyir. Demək, gəldim Abşeron Mariyatın yanından. İkili ünvandı. Oxford mərkəzi Badamdar, oradan da Trikaronanın yanına. Gedək bunu da icra eləyək. Qaqraz vaxtımız da tamam olar və yekunlaşdıracaq. Demək, gəldik, çıxdıq Trikaronaya. Gördüyünüz bu iki ünvan idi. Qiymət 6 manat 40 qəpik. İcra olunub. Saat da 2 dəqiqə olar bitirmişəm. Saat 3 işləyib. İndi qardaşla zəngləşmişəm. Qardaş hələ ki ayıq sürücüdədir. Burada elə yuxarıda inşaatçılar tərəfdən gedib bayla. İndi siz onun gedişlərini görəcəksiniz. Alıb Leopold. Haradaydı? Daha bir sifarişi bu dəfə 189 özü mənim üstümə attı. Əslində o sifariş bir iki dəfə düşdü ortalığa, götürmürdüm. Təxmini belə başa düşdüm ki, bu İzmir küçəsindən gedir Elmlər tərəfə. Və bu da mənim sonuncu gedişim olacaq. Daha sonra gedirəm
qardaşın da acı, onu götürüm və hesab kitabımızı eləyə yekunlaşdıraq. Bu da son sifarişim. Süleyman Dadaşov 6 təxminən Space ilə üzbəyüz tərəfə, bu Space ilə, Space ilə üzbəyüz tərəfə gəldi. Qiymət də 3 manat 10 qəpik idi. Bu mənim son gedişimdir. Və qardaşım mənim gedişlərimi izləyəndən sonra keçəcək inşallah son yekun hesablama. Onu da irəliyən dəqiqələrdə görəcəksiniz. Qardaşlar, belə birinci sifarişdə mənə də sifariş atdılar. İnşallah aparım, yekunlaşdıranda çəkərik. Türkiyədə getdi. Ayıq sırıcı. Qardaşlar, demək belə. Mənim sifarişim biraz uzandı. Gətirdim, çürtdüm. Təzədən bir başqa yerə gedəs olduq. 4 manat 70 qəpik belə verdi, kartman idi. Sağ olsun. 5-3 kilometr yol getdi əlavə. 7 manatda belə verdi. Var anda bu belə 189 müştərilərini. İndi açmışıq, yanmışıq. Saat da 1-in yarısıdır başladı demiyorlar. 5-lik 21-də. Görək nə olur. Qardaşlar, demək belə. Təxminən bir 4 dəqiqə, 5-lik, 3 dəqiqə yandım. Bəzən birində verdi yeni yasamala. Bunu da aparaq. Şöyle başımıza nə gəlir. Deməli belə qardaşlar, müştərini gətirdim, düşürdüm. 3 manat 80 qəpik yazmış, sağ olsun 4 manat verdi. İndi sifarişi icra eləyəyim. Keçək başqa sifarişlərə. Qardaşlar, belə buradan da bir dənə təzədən ağ sürücü verdi. İnşallah ki, yaxın məsafədir. Sonlandıraq. Görək nə olur. Qardaşlar, demək sifarişi gətirdim. Çürtdüm. Yaxın məsafə idi. 7 manat yazmışdı qardaş, elə 7 manat da verdi. Maşın yanına gedim, açın sifarişi yenə. Təxmini yarım saatimiz qalıb. 40 dəqiqəmiz. Saat 2 tamamda yekunlaşdıracaq. Görək Türkiyəli ilə. Türkiyəli və mən nə qədər işləmişik. Necə iş olub. İlərləyən dəqiqələrdə görəcəksiniz videoda. Qardaşlar, belə təzədən bir dənə ağ sözü yenə verdi Yasamaldan. Gedəcəyib bayla. İnşallah bu axırıncı sifarişləri yekunlaşdıracaq. Görə nə qədər işləmişik. Qardaşlar, video çəkmək yadından çıxdı düşürdən də. 10 manat 50 qəpik yazmışdı. 11 manat verdi. Sifarişləri yekunlaşdırdıq. Türkiyəli də gəlir. Görək nə eləmiş, nə qalmış bu günləri. Allah hamımızın rızısını versin. Demək, bu mənim rasodlarım 6 manat, 189-un faizi, 1 manat perigon sığorta haqqısı, 3 manat taksiyə vermişəm, 4 manat 45 kilometr yol sürmüşdüm. Artıqlaması ilə hesab edəm, belə mənim maşımın rasodu 8.9 idi. Və eynən o qədər də amortizasiya xərcləri 4 manat. 18 manat mənim rasxodumdur. Və bu da gedişlərdir. Nəxsiz 8 manat 40 qəpik, 3 manat 10 qəpik və 6 manat 40 qəpik. 3 dənə nəxsiz, bir dənə də 20 manat ayıq sürücüdə. O 37 manat 90 qəpik. Buradan da çıxıram 18 manatı. Təxminən 19 manat 90 qəpik, 20 manat mənim gəlirim. Demək, bu da qardaşın rasodları. 6 manat 80 qəpik şirkətə faiz ödəyib və 4 manat 80 qəpik
Ve 4 manat 80 qəpik faizi de 2 manat hesablanıb 6 80'in içerisinde 1 manat 1 manat 2 tane sığorta haqqı ayaq sürücülərdən 2 manat taksi pulu 2 manat sərfiyyat 30 kilometre artıqlaması ilə hesablamışıq. 66'da başlamışdı, 96'da bitirib 30 kilometre cəmi maşın sürüb 2 litr benzin və 2 manatda yenə o qədər amortizasiya xərcləri 12 manat 80 qəpik. Demək birinci gediş olub nəxsiz, gördüyünüz kimi yəni onu gördünüz. 8 manatda müştəridən əlavə alıb. Siz də bunu xahiş edirəm təkrar eləyin. Yəni əlavə adam götürəndə çalışın götürməyin. Götürürsünüzsə minivan qiymətin əlavə alın müştəridən çalışın. 8 manat o 4 manat əlavə bir gediş gördüyünüz o 3.70'li gediş. 7 manat bir ayıq sürücü, 11 manatda bir ayıq sürücü. Ayıq sürücülərdə binləri qardaşın çay boyu olmayıb. Amma minimal halda normalda 7 manatlıq bu ayıq sürücülər çoxsa 10 manat verir. Binlər nəsə bəxtindən verməyiblər. 11 manatlıq yazanlar da 12 verən olur, 13 verən olur, 15 verən olur. Amma nəsə bunu elə demək olar ki, bugün qəpiyə qəpiyə işləyib. Belə İndi buradan çıxırıq rəsxodu. Demək 34.70-dən də çıxırıq 12 manat 80 qəpik, qardaşı da qalır 21 manat 90 qəpik. Ümumi olaraq da 3 saat hər birimizin vaxtı getdi. Düzdür 5 dəqiqə artıq getdi qardaşda, amma mən hətta 3-ün yarısından 5 dəqiqədə tez gəlmişdim. Elmlərdə gözləyirdim, elmlərdən götürdüm, gəldi maşının yanına. Belə İndi bir ikidən də əlavə suallarım olacaq 189 ilə bağlı. Daha sonra videonu bitirəcəyik inşallah. Demək belə, əziz qardaş, 189-un reklamını vurdurmağa səndən nə qədər pul getdi? Qardaş, bax, belə deyim də sənə, reklama görə pul vermədim mən. Aha. Reklama görə reklam pulsuzdur. Amma qaydan icazə almaq üçün onlar alır da qaydan icazəni, onun ödənişini edirsən. Nə qədər onun ödənişi? 110 manat idi təxmini, deyəsən. 110 manatdı. Hə, elə olmalıydı. Bir də o reklam borcu falan, onların orada şeyləri olur. Yəni onu aya bölüb və yaxud da sonradan puldan çıxırlar, yoxsa qabaqcadan verməlisən tam? Köhnə sözlərə məncə olur. Yeniləri onu dəqiqliyinə bilmirəm, o da olar yəqin. Amma sən nə dedilər ki, 110 manatı gətir, ver? Hə, 110 manat qaynın icazəsini al, özləri deyir ki, sən içsən özün ged al. Aha, və yaxud da bizə ver, biz alalım. Biz alalım, biz alalım. Bir illik idi icazə? Hə, bir illik idi. Kağızı veriblər? Əlbəttə. Hə, yəni istəyəndə onu qayı saxlayıb insin yana qədər? Yox, ilişmir. 189-a ilişmir, 1-2-189 qanunu işləyən şirkətdir. Hə, əlbəttə. Problemsiz şirkətdir, bildin necə? Bəli. Hə, indi birdən bir icazə olsa, yəni bilim, reklamları onda. Köhnə şirkətidir, ona bilirlər ki, burada var, bu reklam varsa 100% bunun icazəsi də var, şirkət icazəsi heç vaxt eləmir. Super. Demək 110 manat əziz izləyicilərimiz istəyən olsa zəng vursuz 189-a, deyirsiniz ki, mən maşınıma reklam vurdurmaq istəyirəm və bunun 110 manat xərci var. İndi özünüz qərar verin, yəni bu bir günün hesablanmasıdır, indi bir ola bilər 3 saatim, 2 saatim. 2 saatim, yox, bugün işlədiyimizi deyirəm. Hələ 3 saat işləmişik də, bir gün işləmişik. 3 saat işləmişik. Yəni bu az da ola bilər, çox da ola bilər. Aradakı fərq böyük də ola bilərdi, aşağı da ola bilərdi, amma təxminən 2 manat fərqlə aramızda şey oldu. Yəni bu o demək deyil ki, 189-un reklamlısı elə adi maşından eyni qazanır. Fərq danılmazdı, bu olmalıdır. Yəni sən bir şirkətin reklamını daşıyırsansa, əlbəttə ki, sənə sifariş daha çox verilməlidir. Onsuz orada elə də birinci öz şirkətin öz maşınlardır, üstünlük. İkinci reklamlıdır, üstünlük. Daha sonra bizim. Üçüncü də ki, hə, reklamsız maşınlardır. Bu, yəni orada o zənglərində, 189-a zənglərində desəm, baş operatör bunu deyəcək sizə. Yəni, bu qanunu budur da. Birinci şirkətin öz maşınıdır. İkinci reklamlı, mənim kimi şəxsi maşınlardır. Üçüncü də ki, siz reklamsız maşınlardır. Elə də olmalıdır, yəni burada heç bir haqsızlıq yoxdur. Deyil. Çaspik vaxtı, üstünlük məndə də yoxdur, çaspik vaxtı sayılmır o. Sənəd atır,
qeyrisinə də atır, bu bizinə də atır. O orada üstünlük yoxdur tasbih faktı. Səhər tezdən tasbihində, axşam tasbihində, yəni üstünlük söhbəti yoxdur. Aydındır. 189-dan da tam razısan. Əlbəttə. Allah razı və yetirsin. Hə, cümləmizə də çox sağ ol. 189-un da məncə müştərilər haqqında danışmağa ehtiyac yoxdur. 189-u işləyənlər bilir. İşləməyənlərin də nəzərinə çatdırım ki, 189-un bütün müştərilər istəyir super ekonomda, nəxtsizində, ayıq sürücüsündə problemsiz. Çoxsu bundan öncə də taksiyə minən adamlardır. Və demək olar ki, bir 70-80% hallarda super ekonomdan gələn sifarişlərin qiymətindən də artıq sizə çayvı verilir. Yəni burada qəpişniklər mində bir müştəri olur. O da ki, kimlər olur? 189-un müştərisi olmur. Kimsə ona 189-u çağırır. Çağırır, ayısı ol. Məndə olub. Olub, sırazı da bilinir. Fərqi ki, bilinir elə Uber'in müştərilərdə. Bir səndə özə hansı şirkətin müştərilər olur olardı. Hə, öyle dedim də Uber'in müştərilərə. Uber'in Bolt'un. Hə. Və hər üçündə işləyirik, söhbət ondan gedmir. Amma yəni bu danılmazdır. Müştərilər göz qabağındadır. Söhbət yenə də əksəriyyətindən gedir. Bir 70-80% massasından gedir. Yəni burada da 189-un da 80%, 90% massası köhnədən 10 illərdir. Taksi üzü görənlərdir. Bu Bolt Uber 1 manat, 2 manat olandan sonra taksiyə minən kontingent deyil deyə. Ona görə də qiymətlərdə fərq eləyir. Bir də bu arada bunu da mən deyim. Mən təxmini 15 gün olar da təxmini. Mən reklam vurdurmuşam. 15 gün olar reklam vurdurmuşam. Ondan qabaq sözün arada botla işləyirdim. Abratka üçün, yəni bilim belə. Yəni 1 saat, 2 saat işləmişəm. Amma reklam vurandan sonra mən tək 189-dan işləyirəm. Başqa şirkət açmağa vaxt olmur adamın. O dərəcədə. Sifarişləri bütün ərazidən verir Bakıda. Var, verir. Get harasa, yəni varsa orada sifariş, səhv edəcək onu. Tapıb verəcək. Hə, tapıb verəcək. Əlavələrim var nəsə 189-a aid, müştərilərinə aid, çay boya aid, nə bilim, işi var aid, 189-la sırf. Əlavəm deyəndə qardaş, yəni əla şirkətdə 189. Yəni biz onu, mən, belə fəsiməsin, mənim əmmin şirkəti döyüb, daimin şirkət döyüb. Mən həmdisində sən, yəni sən necə sürücüsən, mən deyilə sürücəm. Sadəcə məndə bir deyə üstünlük reklamdır. Hə, o da mən işləyirəm, mən razıyam. Onları reklam eləmək fikrinlə demirəm bunu. Çünki o, bizi izləyənlərin 90%-i, bəlkə də 99%-i taksi sürücüləridir də. Belə. Ki, hə, demək olar ki. Onlar özləri də təsdiq edir ki, 189-u yəni tərifə ehtiyacı yoxdur o müştəri, həm müştəri baxımından. Həm qiymət baxımından, adicə Bolt'un komfortunu super ekonomla müqayisə eləyəndə demək olar ki, super ekonom Bolt'un komfortu qiymətindədir. Bəlkə də ondan çoxdur. Nəxsiz ondan çoxdur. Nəxsiz o heç, nəxsiz 100% elədir. Belə qardaş, Allah hamının ruhunu versin. Amin. Biz də onun içində olmaqla. Gələk hamı çalışa öz şirkətlərimizi qabağa çəkək, öz şirkətlərimizi diricəlik. Bəli, elə mənim çəkməkdə məqsədimdən biri də budur. Buradan da 189-a səslənirəm, çox sağ ol deyirəm. Amma imkan olsaydı mən, yəni bu reklam vurdurub, yəni öz maşınıma reklam vurdurub işləmək istəyirəm. Amma mənim üçün nəsə bir üstünlük eləsə, çünki mən əgər bir reklam vurdurub çəkdirəsi olsam, bundan sonraki 90% videolarım 189-a aid olmuş olacaq. Ona görə də 189-dan xahiş edirik. Ya mənim faizimdən azaltsın, ya nə bilim, nəsə bir artıq bir belə deyək də bir köynəyə artıq nəsə bir köməkliyi dəstək eləyə bilsə mənim gözüm üstə, yəni zatən bu videonu çəkirəm, 189-u bəy tərif edirik, yəni bu 189-un haqqı halal xoşu, yəni bu nədir biz onu deyirik, indiyənə qədər də nə olub demişik, səhvlər də olub, qiymət azalmaları da olub demişik, fikrimizi demişik, çatdırmışıq. Belə, bugünlük videomuz bu qədər. Özünüzə yaxşı baxın, Allah hamımızın ruhusunu yetirsin.
Əgər bu tip videoların gəlməsini istəyirsinizsə, yəni 189-u digər şirkətlərindən üz-üzə qoyub da çəkə bilərik, mən sadəcə olaraq bu gün istədim. Əslində fikrimiz var idi. Mən Boltda işləyim, qardaş 189-da işləsin. Sonra dedim, yox, hələ 189-un adı reklamsızı ilə reklamının fərqini göstərək. Və bu günün də yəni 2 manatla da olsa qalib elə reklamlı maşın oldu. Allah razı olsun, yetirsin. Cəmi bütün halal zəhmət çəkən qardaşlarımızın. Amin, hətta dinə ki, mən nəqsiz işləməmişəm. Hə, düzdür. Qardaş nəqsizi bağlamışdı, biraz çıxalçıq eləmişdi. Amma onunla belə, yəni, super ekonomla, ayıq sürücüsü ilə yola verdim və mənə utdu. Yəni, nəqsiz atsaydı, bəlkə də bir dənə də orada nəsə olmasa sifariş aparıb, tam qalib olardı. Amma belə də qalibdir. Belə, Allah hamımızın ruhusunu yetirsin bir daha. İzləyənlərin çoxsa ayıq sürücüdür deyə, taksi sürücüləridir deyə. İnşallah gələn videolarda səslənərik. Sağ olun.